Bilirəm ki, çoxlarınızın da mənim kimi Xəzər dənizinin sahillərinə yaxın mənzilinizin olması arzunuzdur. Təmiz dəniz havası, səhərlər dəniz kənarı qaçış və balıq ovu kimi hobbilərinizi yerinə yetirdikdən sonra işlərinizin ardınca yollanmaq rahat və sağlam həyatın təməli olacaq. Dənizə cəmi 600 metr məsafədə yerləşən Bulvar Palace sizi unikal yaşayış imkanları ilə qarşılayır. Üstəlik sizə inanılmaz güzəştlər təklif olunur. Real Əmlak şirkətinə məxsus agentlərlə yaxınlaşan müştərilər üçün əlavə endirimlər nəzərdə tutulub. İlkin ödəniş 30, 50, 100%-ə uyğun olaraq 4,5, 9, 11% endirimlər sizi gözləyir. Bu fürsətləri qaçırmayın. İndi sizi satış meneceri Ramin Əkbərovla tanış edəcəm. Salam Ramin bəy, xoş gördük. Xoş oldum Hüseyn bəy. İstərdik ki, bina haqqında bir neçə sualları sizə ünvanlayaq. Buyurun. Bina neçə blokdan ibarətdir? 4 blokdan. Binanın həyətyanı ərazisi nə qədər təşkil edir? 1 hektar. Bəs bu həyətyanı sahədə yeraltı və yerüstü parkinq hissəsi nəzərdə tutulub? Bəli, bizdə binanın altı və parkın altı yeraltı parkinq mövcud olacaq və qonaqlar üçün yerüstü parkinq qeyd olunub. Binanın giriş və çıxış nöqtələri hansı hissələrdə nəzərdə tutulub? Bayıl tərəfdən giriş hissəsi olacaq və Suidman sarı tərəfdən çıxış istiqaməti olacaq. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram.